Salam değerli müəllimlər, yenə də mən qarşınızdayam. Növbəti, yəni 5-ci sınağın suallarının izahını sizlərə təqdim edəcəm. Və qeyd edim ki, son sınağımız 10 sualdan ibarətdir. Suallar müxtəlif mövzulara uyğun suallardır. Dəyərli müəllimlər, 1-ci sualı oxuyuram. Psixomotor taksonomiya ilə bağlıdır. Bilirik ki, idrac, emosional və psixomotor olmaqla taksonomiyanın 3 növü var. Psixomotor taksonomiyanın deyir, mərhələləri ilə fikirlərə uyğunlaşdırın. İmitasiya, manipulyasiya və dəqiq icra. Hərəkətin normativlərə uyğun, köməksiz və dəqiq yerinə yetirir. Modeli yaratmaq üçün təlimatın ardıcıllığına diqqət yetirir. Hərəkətin ardıcıllığını müşahidə et və təkrarla. Əziz müəllimlər, biz bilirik ki, imitasiya nədir? Baxaraq, görərək, məsələn, şəklinə baxaraq, təsvirinə baxaraq gördüyünü təkrar etmək. Məsələn, müəllim burada bir şəkil çəkir, uşaq görür və təkrar edir. Öz dəftərində eyni şeyi çəkirsə, bu imitasiyadır. Manipulyasiya nə idi? Bəs manipulyasiya isə şifahi və ya yazılı şəkildə təlimatı icra etmək. Yəni, mən deyirəm ki, uşaqlar, dəftərləri açırsınız, ora yazırsınız 1, sonra yazırsınız 2. Bu şifahi təlimatdır və yaxud da yazılı təlimat. Yəni, kitabda yazılıb ki, dəftərinizə cədvəl çəkin, bunu eləyin, onu eləyin. Yazılı və ya şifahi təlimatı yerinə yetirmək nə oldu? Manipulyasiya. Görərək, nəyinsə təsvirini görərək təkrar etmək, imitasiya. İndi baxın, təlimatın ardıcılığına diqqət yetir deyirsə, bu olacaq manipulyasiya. Yəni, 2 olacaq B. Daha sonra, deməli, hərəkətin ardıcılığını müşahidə et və təkrarla. Hərəkəti edirəm, gözü ilə görür, gördüyünü təkrarlayır. Yəni, bu nə olacaq? Bu olacaq imitasiya 1, C, 2, B, 3 də A. 1, C, 2, B, 3 də A. Cavab oldu, B bəndi. Yəni, dəqiq icrada artıq nə var yadımıza salaq? Yəni, biri var görürsən eləyirsən, biri var eşidirsən edirsən, biri də var ki, ümumiyyətlə, nə görürsən, nə işdirsən, müstəqil şəkildə öyrəndiyin üsulu tətbiq edirsən. Buna nə deyilir? Dəqiq icra deyilir. Yəqin ki, aydındır. Müəllim etik davranış qaydalarını pozduğu halda pozuntunu tez bir zamanda aradan qaldırmalı, ictimai etimadın bərpasına çalışmalıdır. Müəllim işlədiyi təhsil müəssisəsinin fəaliyyəti barədə kütləvi informasiya vasitələri nümayəndələrini, yəni buna qısaca çiv də deyə bilərik, qanunla müəyyən edilmiş qaydada doğru məlumatlandırmasına kömək göstərməlidir. Yəni, hansısa bir qəzet redaktoru yaxınlaşarsa, icazəli şəkildə təbii ki, bizə təhsillə bağlı müəyyən suallar verərsə, onu məlumatlandırmalıyıq və bundan əlavə olaraq hansısa bir etik davranış qaydasını pozduğumuz halda o ictimai etimadın bərpasına çalışmalıyıq. Bu deyilənlər hansı prinsipdə, etik davranış prinsipində öz əksini tapmışdır? Hansında? Əlbəttə ki, ictimai etimad, A bəndi. Keçək növbət suala. Uyğunsuzluğu müəyyən edin, yəni səhv olanı deyin. Yaradıcı təfəkkürün düşünmə forması, analitik düşünmə. Yaradıcı təfəkkürün düşünmə formaları hansıları idi? Yadımıza salaq, konvergent var idi, divergent düşüncə var idi, analitik düşünmə və s. Yəni, bu doğrudur. Sistemli düşünmə də var idi, analitik də. Yəni, bu fikir doğrudur. B bəndinə baxaq. Tənqidi təfəkkürü formalaşdıran üsul əlaqənin yaradılması. Bu, yanlış fikirdir. Çünki əlaqənin yaradılması nədir? Yaradıcı təfəkkür mövzusundaydı. Şagird ayrı-ayrı informasiyalar arasında əlaqə yaradaraq ortaya yeni bir informasiya qoyurdu. Yəni, bu haradaydı? Yaradıcı təfəkkürdəydi. Məntiq xətası boş adam. Məntiq xətaları çox idi. Boş adam, sirkulyar argument, həddən artıq ümumiləşdirmə, şəxsi qərəzlik və s. Yəni, boş adam məntiq xətalarından biridir. Bu da doğru fikirdir. Daha sonra, yaradıcı təfəkkürü formalaşdıran üsul beyin həmləsi. Yaradıcı təfəkkürü formalaşdıran üsullar vardır. Beyin həmləsi vardır, 4N1KH, əşyalardan qeyri-adi istifadə və s. Və tənqidi təfəkkürü formalaşdırmaq üçün tələb olunan bacarıq, təhlil etməyə bacarığı. Bəli, tənqidi təfəkkürü formalaşdırmaq üçün
5 əsas bacarıq var idi. Müşahidə etmək, təhlil etmək, nəticə çıxarmaq, ünsiyyət qurmaq və problem həll etmək. Yəni, bu da doğrudur. Yəni, yanlış olan nədir? B bəndi, əlaqənin yaradılması. Çünki əlaqənin yaradılması harda idi? Harda idi? Əlbəttə ki, yaradıcı təfəkkür mövzusuna aiddir. Yəni, bunların hər biri, hər bir sual ayrı-ayrı mövzulara aiddir. Ona görə də nisbətən ümumi şəkildə izah verirəm. Əli adlı yaşlı bir adam yolu keçərkən yıxılır. Bunu görən Həsən hər kəsin gözündə dəyərli olmaq üçün yaşlı adama kömək edir. Bu hərəkətinə görə hamı onu tərifləyir. Baxın, Həsən nəyə görə yaşlı adama kömək edir? Sırf hamı onu tərifləsin deyə, hamının gözündə hörmətli olsun deyə. Yəni, deməli, bu Kolberqin nəzəriyyəsinə görə mənəvi inkişafın hansı səviyyəsində idi? Təbii ki, qəbul olunma. Qəbul olunmanın özəlliyi nə idi? Məsələn, belə deyək, Həsən Əli adlı yaşlı adama əslində kömək eləməzdi. Amma fikirləşir ki, mən ona kömək eləsəm, hamı məni tərifləyəcək, hamının gözündə yüksələcəm. Yəni, sırf başqalarının gözündə yüksəlsin deyə, başqaları onu tərifləsin deyə bu işi görürsə, bu qəbul olunma səviyyəsinə aiddir. Keçək 5-ci suala. Faktoloji spesifik, faktoloji terminoloji. Deməli, xüsusi terminlərlə bağlı bilik, terminoloji bilikdir. Hansısa hadisənin baş vermə ili, hansısa yazıçının həyat haqqında məlumat, hansısa bir ölkənin mədəniyyəti haqqında məlumat və s. Bu tipli məlumatlar isə spesifik bilik hesab olunur. Gəlin, baxaq, hansı əməllər gənclər üçün daha təhlükəli hesab olunur? Bu, deməli, konseptual biliyə əsaslanan bir sualdır. Ümumiyyətlə, seçmirik bunu. Sizi çaşdırmaq üçün veriblər. Nizaminin ilk poeması. Poemanın adını demək terminoloji sayılmır. Burada nə var ki, poemanın adını deyil. Burada termin deyil. Bu, spesifik bilikdir. Yəni, hansısa şairin adını demək, yazıçının adını demək, əsərin adını demək, poemanın adını demək, bunlar spesifikdir. Burada terminoloji bilik yoxdur. Bu, spesifikdir. Bir oldu, deməli, B-yi yadda saxlayaq. Beyt, mətlə, məqtə. Görürsünüz, bu sözlər hamının bildiyi sözlər deyil. Bunlar termindir. Bu aiddir terminoloji biliyə 2 oldu. C. Şeir sizdə hansı təəssüratı yaratdı? Bu konseptual biliyə əsaslanır. Çünki hər kəsdə fərqli təəssürat yarana bilər. Məhəmməd Füzulinin hansı əsərlərini tanıyırsan, əsərin adını demək, bayaq da dedim ki, spesifik biliyə aiddir. Deməli, bir olacaq B və Y, iki də olacaq C bəndi. Yəni, cavab Y. Keçək növbəti suala. Aşağıdakılardan hansı divergent düşünməyə aiddir? Divergent düşünmə yaradıcı təfəkkürün düşünmə formalarından biridir. Problemin mümkün bir həll yolu var. Bir yol varsa, yəni ümumiyyətlə, konvergent düşüncə də var idi, divergent. Divergent düşüncə işə düşürsə, yəni divergent düşüncələrimizi işə salırıqsa, problemin bir yox, bir neçə həll yolunu axtarırıq. Başqalarının dedikləri ilə razılaşmırıq, yeni yollar axtarırıq, yeni həll yolları araşdırırıq. Müxtəlif həll yolları axtardığımıza görə bizə çox zaman lazım olur, gecinə-tecəyə gəlirik. Baxaq indi, problemin mümkün bir yolu var. Bir yolu varsa bu konvergent aiddir, bu getdi. Nəticəyə tez çatmaq olur, olmaz, bu da konvergent aiddir. Çünki divergent düşüncəli insanlar gecinə-tecəyə çatırlar, çoxlu-çoxlu həll yolları axtardığı üçün. İdeya toplama prosesi. İdeya toplama deyirsə, deməli, çoxlu ideya toplayacaq. Elə bu divergentə aiddir. İndiyə dək istifadə olunan yollar doğrudur. Yəni, təzə yol axtarmağa dəyməz. Yoldaşımın tapdığı yol doğru yoldur. Elə mən də onunla razılaşıram və yeni yol axtarmıram. Yəni, bu tənbəl düşüncədir, konvergentə aiddir. Əlavə fikir tapmaq çətindir. Yəni, neynirəm əlavə fikri tapıblar da, mən də onunla razılaşım deyirsə, bu konvergentə aiddir. Deməli, divergentə aid olan fikir hansı oldu? C bəndi. Keçək növbəti suala. Aşağıdakı təlim nəticələrindən biri doğru deyil. Təlim nəticələrlə bağlı əsas məqamlar vardır ki, bəzi feillər təlim məqsədlərində işlənməməlidir. Bilir, bacarır, tanıyır, görür, eşidir və s. bu kimi feillər. Təlim qurmaqla məsələni həll edir. Feilə baxın, bu feil dinamik feildir, yəni doğrudur. Burada yanlışlıq yoxdur. Əsas və qarışıq rəngləri fərqləndirir, dinamik feildir. Daha sonra əsas nitkisələrini, hissələrinin xüsusiyyətlərini bilir. Bu bilir feilinə ki, baxırıq biz.
yadınızda saxlayın. Mətndəki əsas obraza münasibət bildirir və öyrəndiklərindən istifadə edərək cədvəl qurur. Bax, bu feillər deməli, həll edir, fərqləndirir, bilir, münasibət bildirir, cədvəl qurur. Bu feillər taksonomiyada gördüyümüz feillərdir. Yəni, biz təlim məqsədləri müəyyənləşdirərkən taksonomiyadakı feillərdən istifadə edirik. Amma bir şərtlə ki, statif feillər olmasın. Statif feilləri ölçmək olmur. Yəni, şagird nə isə bilir deyəndə orada dəqiqlik yoxdur. Mən nə bilim nəyi bilir. Fərqləndirir deyəndə, nə bilim, cədvəl qurur deyəndə konkret fəaliyyət görmək olur. Amma bilir deyəndə, bacarır deyəndə orada dəqiqlik yoxdur. İnsan o qədər şey bacara bilər ki. Məqsəd də dəqiq olmalıdır. Qeyri-dəqiq olmamalıdır. Ona görə də, əziz müəllimlər, xüsusiyyətlərini bilir deyəndə burada şagirdin dəqiq olaraq nə etdiyini görə bilmirik. Bilir, bacarır, tanıyır, eşidir, görür. Bu kimi feillər daha sonra öyrədir. Belə feillər məqsədlərdə öz əksini tapmamalıdır. Yazıb qeyd edə bilərsiniz. Biri 21-ci əsrdə tələb olunan bacarıqlara, həyati bacarıqlara aid deyil. Bilirik ki, 21-ci əsrdə tələb olunan bacarıqlar 3 cür qruplaşır. YouTube-da dərslərində bunu izah eləmişəm. Öyrənmə bacarıqları, savadlıq bacarığı, bir də həyati bacarıqlar. Həyati bacarıqlar deyəndə nələr nəzərdə tutulurdu? Çeviklik, produktivlik və s. İndi baxaq burada. Çeviklik, liderlik, təşəbbüskarlıq, sosiallıq, tənqidi təfəkkür. Deməli, müəllimlər, bu dördü həyati bacarıqlara aiddir. Y bəndindəki tənqidi təfəkkür isə 4K bacarıqlarına aiddir. Kritik düşüncə, tənqidi təfəkkür eyni şeydir. Bu isə öyrənmə bacarıqlarına aid edilir. Yəni, həyati bacarıqlara aid deyil, öyrənmə bacarıqlarına aiddir. Ona görə cavab olacaq Y bəndi. Keçək növbəti suala. Biri yanlışdır. Tamlıq öyrədici, tərbiyyici, inkişaf etdirici şəkildə məqsədlərin müəyyən olunması. Bu doğrudur, burada səhvlik yoxdur. Bərabər imkanların yaradılması, bütün şagirdlərə eyni təlim şəraiti yaradılır. Pedagoji prosesdə potensial imkanlar nəzərə alınır. Bu da doğrudur. Şagird yönlüyü, pedagoji prosesin səmərəli və effektiv qurulması, şagirdlərin təlimə marağının artırılması üçün onların fəaliyyətindəki bütün irəliləyişlər qeyd olunur, dəyərləndirilir və şagird daha yaxşı nəticə əldə edir. Bax, bu deyilənlər hansı prinsipin xüsusiyyətlərini sizə xatırlatdı? Əlbəttə ki, fəaliyyətin stimullaşdırılması. Yəni, şagird yönlüyü də əslində nə var idi? Şagird yönlüyü nə idi? Şagirdin təlim prosesinin mərkəzində olması, müəllim, belə deyək, ümumiyyətlə, şagirdə subyekt kimi, müəllimin şagirdə subyekt kimi yanaşması, təhsil alanların mənafeyinin müdafiə olunması və s. Amma burada qeyd olunanlar şagird yönlüyə aid deyil, stimullaşdırmaya aid deyil. Ona görə də səhv cavab eləcək bəndidir. İnkişaf yönlüyü əqli fəallıq izlənilir, nailiyyətlər təhlil edilir və növbəti proseslərdə üzə çıxan problemlərlə bağlı tədbirlər görülür. Yəni, bu inkişaf yönlüyə aiddirmi? Bəli, aiddir. Dəstəkləyici mühitin yaradılması, maddi texniki baza ilə dərsin təmin olunması, dərsdə mənəvi psixoloji mühitin təşkili, yəni təhlükəsiz mühitin yaradılması. Bəli, bunlar doğrudur. Yanlış cavabımız oldu, deməli, C bəndi. Çünki o nəyə aid idi? Stimullaşdırma. Qrup işi zamanı digər qrup üzvlərinə qərəzsiz rəy bildirir. Yəni, bu zaman şagirddə bilin hansı növü formalaşır, taksonomiyanın hansı səviyyəsinə uyğun fəaliyyət göstərir, təfəkkürün hansı növü burada inkişaf edir. Deməli, qrup işi zamanı digər qrup üzvlərinə qərəzsiz rəy bildirmək. Baxın, hansı təfəkkürdə biz deyirdik ki, qərəzsiz rəy bildirir, nə isə şişirtmədən, böyütmədən, birinin üstünə beşini qoymadan qərəzsiz, düzgün araşdırma edərək rəy bildirir. Bunu hansı təfəkkürdə demişdik? Tənqidi təfəkkürdə. Əziz müəllimə, burdan bildik ki, təfəkkürün növü dəqiq tənqididir. Yəni, ya cavab B-dir, ya C-dir, ya da Y-dir. Bu A-la D-ni çıxdıq. Çünki biz əminik ki, təfəkkür növü tənqidi təfəkkürdür. Mən sizə demişəm ki, hansından əminsizsə onun ucundan tutun, gedin. Qalanı özü gələcək. Təfəkkürdən əmin olduq. İndi sadəcə tənqidi təfəkkür 3 variantda var. Davam eləyək, baxaq. Qərəzsiz rəy bildirir. Deməli,
Rəy bildirəndə insan nə edir? Başqasını qiymətləndirir. Öz yoldaşına münasibət bildirir. Başqa bir insanı qiymətləndirmək, onun işini dəyərləndirmək, ona rəy vermək. Taksonomiyanın hansı səviyyəsinə uyğun idi? Hansına uyğun idi? Əlbəttə ki, dəyərləndirmək. Deməli, tənqidi təfəkkürün böyründə nə olmalıdır? Dəyərləndirmək olmalıdır. Tənqidi təfəkkür olan burada 3 variant var. Deməli, bunu beyni çıxdıq, yerdə qaldı C və Y variantları. Gəlin, indi baxaq. Tənqidi təfəkkürdən əminik, dəyərləndirməkdən əminik, qaldı biliyin növü. Qrup işi zamanı digər qrup üzvlərinə qərəzsiz rəy bildirir. Baxın, ya metakognitiv olacaq, ya konseptual. Niyə metakognitiv olmaz? Niyə metakognitiv deyil? Çünki metakognitiv bilik insanın özü ilə bağlı bilikdir. Yəni, özünə tənqidi yanaşması, özünün səhvini düzünə anlaması və s. Burada isə özü ilə bağlı rəy bildirmir ki, yoldaşına rəy bildirir. Düşünür, hər kəsin fərqli rəyi ola bilər. Ona görə də, deməli, axırıncıda cavabımız nə oldu? Bir dəqiqə necə oldu bizim paylaşımız? Sonuncu sualımızda cavab oldu deməli nə? Konseptual bilik, tənqidi, təfəkkür və dəyərləndirmək səviyyəsi. Artıq 10-cu sualımızdaydı, 10-cu da suallarımızı yerinə yetirmişdik. Yəqin ki, siz də öz testlərinizlə mənim izahımdakı cavabları yoxladınız. Son sualımızın da cavabı nə oldu? S bəndi, konseptual bilik, dəyərləndirmək mərhələsi və tənqidi, təfəkkür. Dinlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Təbii ki, bu cür sınaqlar və sınaq izahları davamlı olacaq. Və son olaraq qeyd edim ki, kursumuzda ümumiyyətlə, kurikulum üzrə həm əyani, həm də onlayn qruplarıma qeydiyyat davam edir. Əlaqə telefonlarını videonun aşağısında yerləşdirirəm. Bu qədər, sağ olun, növbəti videolarda görüşənədək.